Nərgiz Fond və Amapola Ekskluziv Eventin mühtəşəm təşkilatçılığı ilə şəhərin mərkəzində xeyriyə yarmarkası çərçivəsində Azərbaycanın fəxri Emin Ağalarovun avtoqraf sesiyası və konserti keçirildi. Gürültülü alqışlarla bizim süperstarımız Emin bizimlə bərabərdir, dostlar. Bizim dostlar, спасибо, Murad, bravo, bravo. O özel avtografını biz onlara təqdim etdi. Пишу с наилучшими пожеланиями. Ту АТВ. Передача онлайн. Онлайн. Желаю всем вашим слушателям, зрителям счастья, здоровья и, конечно, любви. Это вам. Emin mühteşem gecede 8 падений альбомunu təqdim etdi. Мой новый альбом 8 падений. Я желаю всем прекрасного Нового года, веселья, счастья и здоровья. Хитлеры арда-арда дюзды. Всем женщинам, потрясающим девушкам, сестрам, мамам посвящается эта песня, которая называется «Woman». Девчонки, это для вас. Don't matter what they say about you, woman, I know you're amazing. Your love is amazing. Yeni il qabağı Emin onları təbrik edib, onun yaradıcılığında uğurlu il olduğunu qeyd etdi. Как прошел этот год вам, Эмин? Этот год был потрясающий, если честно. Пока все живы, здоровы, я счастлив. Больше ничего не надо. Если мы останемся вдвоем, мое сердце будет биться так сладко. Эмин Хейдер Әлиев сарайында баш тутачак концерт öncəsi məhz Xeyriyə yarmarkasına gələnləri sevindirdi. Yaşatmak bu ses сегодня для тех, кто не успел попасть на мои концерты 20-22 декабря, это завтра и через пару дней во дворце, мы решили сегодня вас порадовать бесплатным концертом здесь сегодня, на этой ярмарке. Поэтому надеюсь, вам понравится. А для тех, кто захочет прийти, мы ждем вас 20 и 22 декабря. And you bite your lips, got me hypnotized. You're my paradise. When the lights are low, Роди мне глаза. Только для тебя. И не надо больше слов. Руки к небу протяни. Мы сейчас. Это наша ночь. Kimsəsiz və müalicəyə ehtiyacı olan uşaqlara yardım üçün təşkil olunan Nərgiz Fond və Amapola Ekskluziv Eventin təşkil etdiyi Soyuq Əllər İsti Ürək Yarmarkası nümunəvi addımlar atmaqda davam edir. Dinar xanım, bugünlərim Amapola Ekskluziv Eventin və Nərgiz Fondun birgə xeyriyə yarmarkası keçirilir. Gördüyünüz kimi yarmarkamız davam edir və ayın dekabr ayının 31-nə qədər yarmarkamız fəaliyyətini davam etdirəcək. Artıq bildiyiniz kimi 40-a yaxın şirkətlər iştirak edir bu yarmarkada. Bu böyük bir möhtəşəm layihədir. Yarmarkadan gəlir vəsaitlər, deməli kimsəsiz uşaqlara, müalicəyə ehtiyacı olan uşaqlara, körpələrə sərf olunacaqdır inşallah. Amapol Exclusive Events şirkəti və Nərgiz Fondu ilə birgə bu böyük layihədə yenə də iştirak etməyimizə çox böyük bir fəxr hissi keçirdirik. Biz də onlar olaraq yüksək təşkilatçılıqla keçən layihədə hər kəsə uğurlar arzu edirik.